Hər kəs salamlayıram. Bazar günü səhər saat 8-dir. Bakıda ilk crossfit zalındayım mən. İdmana zamanım yoxdur deyən hər kəs üçün crossfitlə məşğul olmağı məsləhət edirəm. Cəmi 12, 15 və maksimum 20 dəqiqə ərzində bütün bədəni məşq elətdirən müasir və nisbətən yeni gənc idman növüdür. Bu videoda məhz ona görə çəkdim ki, hər kəsin crossfit haqqında bir təəssüratı və təsəvvürü olsun. Başlayaq. Qısa bir şey deyim, crossfitin ana mahiyyəti odur ki, eyni hərəkətləri durmadan 12-15 dəqiqə davam edirik. Fiziki hazırlığı olan insan üçün belə anormal çətin bir idman növüdür.